Fövqəladə Hallar Nazirliyinin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyi tərəfindən səlahiyyətlərinə uyğun olaraq Respublika ərazisində qanunsuz tikintilərlə bağlı müvafiq tədbirlərin həyata keçirilməsi davam etdirilir. Nazirliyindən verilən məlumata görə Bakı şəhəri Xəzər rayonunun Qala və Buzovna qəsəbələri ərazilərində müvafiq icazə verici sənədlər olmadan qanunsuz tikinti işlərinin aparılması faktları aşkar edilib. Dövlət Agentliyi və Xəzər rayon icra hakimiyyəti nümayəndələrinin iştirakı ilə həmin tikililər sökülüb.